Qurban bayramı İslam aləmində ən müqəddəs bayramlardan biridir. Bütün müsəlman aləmində hər il hicri təqvimi ilə Zilhiccə ayının 10-cu günündən başlayır və adətən 3 gün davam edir. Mərasimlərdə qoyun, qoç, inək, dana və ya dəvə kəsilir. Qurbanın bir hissəsindən din xadimlərinə pay göndərilir, bir hissəsi isə kasıblara paylanır. Hicrinin, Məhəmməd Peyğəmbərin Məkkədən Mədinəyə köçməsinin 2-ci ilindən sonra qurban kəsmənin İslam aləmində başqa məqsədləri və səbəbləri yarandı. Belə ki, dini qurban kəsmə İslam aləmində böyük ruh yüksəkliyi, dindarlıq, xeyriyyəçilik, başqalarına kömək etmək kimi əlamətlərə yiyələndi. Dini qurban kəsmə İbrahim Peyğəmbərin həyatında baş verən əhvalatdan sonra yaranıb. Belə ki, yuxuda Allah İbrahim Peyğəmbərə oğlu İsmailı qurban verməyi, onların Allaha imanını yoxlamaq məqsədi ilə əmr edir. İbrahim əsl dindar kimi Allahın əmrini yerinə yetirməyə hazır olur. İsmail özü də qurban olmağa razılaşır. Bu haqda Qurani Kərimdə yazılıb. Lakin uca Allah bunu öz elçisinə rəva bilmir və qurbanlıq üçün ona bir qoç göndərir. Buna görə də qurbanlıq bayramında kəsilən qurbana İsmail qurbanı da deyirlər. Çox sevdiyi balasını Allah yolunda qurban verməyə hazır olması Peyğəmbərin Allah qarşısında imanının, səmimiliyinin və mütiliyinin bariz sübutu idi. Odur ki, din tarixində dərin iz salmış bu hadisə Allaha inamın, dərin ehtiqadın nümunəsidir.